Şaxta babanın əmvatına Fatihə. Allah rəhmət eləsin. Əzizlərim, bilirsiniz ki, biz bugün yığışmışıq Şaxta babanın məclisinə. Bu Şaxta baba... Əzizlərim, mən indi Instagramdan canlı yayıma girəcəyəm. Ona görə də xahiş edirəm, ağzımıza gələni danışmayaq. Çünki bizi Kiyevdən, Sankt-Peterburqdan xanımlar izləyir. Bildiyimiz kimi bu Şaxta baba çox mırtvari və dramatik ölüm keçirdi. Hə, o öyrəşib lahmacun və pizza yeməyə, gəlib Xudata, iki kasa xaşı yiyib, davlenini qalxıb 329-a. Və bu ilə də gedib, bir də geri qayıtmayıb. Molla dəy, molla dəy, qurban olum. Ola bir dənə sual verim. Buyur, biz elə ona görə yığışmışıq, buyur. Molla dəy, qurban olum, bu Wi-Fi-nin parolu neçədir? Mənim balam, oradan Wi-Fi-nin kodunu yaz, yapışdır şəkilin yanına, məni belə suallarla narahat eləməsinlər. Birdən 9-a kimi. Hə, çoxdur, böyərdən. Fərqi yoxdur. Hə, əzizlərim, bu yazıq Şaxta baba... Molla dəy, ola bir dənə də sual verim, qurban olum. Ağlıma gəldi resim. Buyur, buyur. Molla dəy, mən bu bilmək istəyirəm ki, bu aldatmaqla bağlı danışasız görüm. Burada nə düzdür, nə səhvdir, mən bilimdir onu da. Aldatmaq elə bir şeydir ki, nəinki Azərbaycanda. Bütün Zaqafqaziyada bəyənilmir. Hə, çox, başa düşdüm. Bilsin nəyə görə soruşurdum, qurban olum. O günü mən balıq tutmağa getmişdim də. Bu tilovun qabağına bu qurtdan qoydum, balığı allatdım ki, sana yemək verəcəm də. Nə yemək, ət, püşən kimi götürdüm, pişirdim, yedim. İndi fikirləşirəm ki, yəqin o balığın haqqına girmişəm də, düz eləməm. Mənim əzizim, sən səhər yuxudan duranda əl üzvü yumusam? Mən, molləm, qurban olum, bir iki saada duracam, hələ bir əz yatım yoruna. Hə, oyanıb eləyəndə bir əl üzvə su ver. Yaxşı, yığaram, qurban olum. Öz ölənlərimizin əmvatına salavat deyin. Nə qəşən palatqadır bu? Yaxşı, nə qəşən palatqadır, Şəmi. Yas deyə, yas, toy deyil, axsaq qal. Başa çıxdım, başa çıxdım, sən, özümü yaxşım, sən. Özümü əlal. Hə, sən, Şəmi. İçəridə medved var. Hə, İçəridə şirək var, deyəm. Maşa, maşa gəlir, maşa. İçəridə Mickey Mouse var, birazdan maşa da gəlir. Qəşən gülməli adamlar var, gel otur onların yanında, söhbət edək. Başa çıxmədim, gülməli adamların yanından yatırmalıyam mən. Mən gülməli adamcadan, maşayam, şirəkəm, nəyəm mən sənsin. Şəmi, xayiş edirəm, bayaqları səndən xayiş elədim ki. Hə. Şaxta baba mən olum, sən icazə vermədin. Gördüm, başıma bəlalar gəldi, yas düşdü. Bax, indi xayiş edirəm. Gəlirəm, başlamayın. Aha. Bax, xayiş edirəm, indi yasın mollası mən olum. Hər şeyi bacaram, yüksək səviyyədə aparacam məclisi. Heç kəs narazı getməyəcək. Xayiş edirəm. Axsaqqal, bir məsələ qulluq elə. Gah deyirsən, Şaxta baba olum. Gah deyirsən, molla olum. Qərarlaş da, qərarlaş. Özdə, nəsə elə hiss eləyirəm ki, qumarda zadda kalan pul uduzmusan sən, hə? Axsaqqal. Mən utanmışsan, mən qumarda pul uduzana oxşayıram, mən borc alana oxşayıram. Mən cəmaata faizdən sələmə pul verirəm, sələmə pul, borc verirəm. Bu nətər olur, hə? Həm molla olmaq istəyirsən, hə cəmaata sələmə pul verirsən. Nətər olur bu, bir dənə başa salma. Şəmi, olur da, xayiş edirəm. Gör nə deyirəm, az danış. Şaxta babamız rəhmətə gedir. Allah rəhmət eləsin. Ay, sağ ol. İndi bu yası yola verək, biz yeni ilə hazırlaşacaq da. Yəni, Star Novgoda hazırlaşacaq. Ona görə də Şaxta babamız sənsən. Yey, dağ sağ ol. Yaxşı, yaxşı. Şaxta babamız sənsən. Sən get, indidən Şaxta babanın o sözləri var, ha. Onları qəşəng oxu, əzbərlə. Bilirəm, bilirəm, hamısını bilirəm. Qarlı dağlar aşaraq. Yaxşı, bilirsən, başa düşdüm. Təkrar biliyin anasıdır. Get təzindən təkrarla. Təkrar biliyin anasıdırsa, bəs onda biliyin atası kimdir? Nə oldu, gülmədin? Sən bu dəqiqə demədin ki, təkrar biliyin anasıdır. Mən də indi zarafatsa xırıradım, deyirəm ki, təkrar gülməyicində, bəs atası kimdir? Təkrarın atası... Aşa düşmürsən, niyə gülmürsən? Axsaqqa, bu nəyin gülməlidir? Nəyin gülməlidir? Çox gülməli zarafatdır. Bax, balaca bir dənə hansısa varır adamın balaca nəvəsi bu söhbət eləsədi, indi şaqqanaq çəkib gülürdün. Mən eləyirəm, niyə gülmürsən? Başa düşürəm, yastısan başın qarışıqdır. Yaxşı, heç eybi yox. Qoy bir iki gün keçsin bu yasın üstündən, başın açılsın, bu zarafatı yenə eləyəcəm. Sən öləcəksən gülməkdən, yaxşı. Get, qonaqlarımız gəlir, get, qonaqlarımız gəlir. Atası kimdir? Gülməli döyür. Hədi, git, get, get buradan. Yaxşı, yaxşı, yaxşı.
şaşı, işdə iki qurtum qalıb, işdə la bu nə dərd düşmüş yalan. Tanımır, heç kimi tanımır. Ay şaşı, nə olub sənə? Nə olub əminə? Ay Şəmi, heç nə. Yaddaşa gedib, təmiz yaddaşa gedib. Ədə tanımır da heç kimi tanımır. Yəqin bulvarda bir qızı ilə tutmusan, vurmusan da səni tanıyıram. Amma yox, nə vurmaq ala, bir qızın WhatsApp-ında bağlamışam, əlaqə kəsilib. Bu nə olub? Bu yetim o vaxt evini remont edəndə. Aha. Götürüb adi turbalarla remont edib evini. Turbalar çəkdirib. Girib içəri evə, açıb suyu, par, tüm evi su basın. Hə, bu da nə qədər pul xərcləyir baxın. Əsəbimdən başını vurub divara. Deyin gələ, yatsın. Şuşu, o vaxtı mən sənə remonta başlamamışdan əvvəl dedim mi metaktan al turbaları? Dedim mi onlar təzyiqə dözümlüdür, sımır, çatlamır, partlamır? Demişdim yoxsa yox? Bəli, bəli, mən də dedim, dedim 50 il zamanətdir. De, gələ. De, hinduşka sifəti alıb oturub burada. Almışam, sənin bütün turbaları almışam ki, aha, özünə gəlsin, suyu çəkdi. Metak turbalar buradadır. Ay şuşu. Şu. Ayə. Metak. Metak. Şəmi, yaddaşı gəlir. Gəlir. Şoşi. Metak. Şoşi, Şirin. Ayə, Şəmi. Metak. Ayə, ağlın başında olanda o vaxtı. Vaxtında fikirləşmək lazım idi metak haqqında. İndi yox, gəl. Düz deyir. Ayə, suya bax, ayə. Məni tanıysarsan. Sponsor Metak. Gəl, mən özüm səni Cüper Cips məhsulların mağazasına gətirdim ki, utanıb yerə girəsən. O nədir, mənim evimə vurmuşsunuz? Şpaklepkalar, zatlar bütün çatlayıb, qaralıb, tökülüb yerə. Bax, Cüperə bax, inəksizdir kimi ağab bax şpaklepkadır. Üzlükdür, cipsi, hamısı tərtəmiz. Vırırsan, divara da yax kimi yayılır. Bir ətəyi də pul almışsınız məndən, ortada bir şey yox. Mən Cüper istəyirəm, Cüper, başa düşdün? Aqsaqqal, elə deyirsən ki, bunun qiyməti bilirsən neçəyədir? Heç neçəyə, başa düşdün, çox ucuz və sərfəlidir. Davay, mən ancaq Cüper istəyirəm. Başqa söhbət olmasın şaşı. Bütün şpaklepkamı evdə dəyişirsən. Cüper vurursun, Cüper. Onda nə deyirəm aqsaqqal, cəb elə elə də. Onda bunun pulunu şey elə, mən bunları bunun maçına aparırım. Yox, yox, pul söhbətində sənə etibar yoxdur. Deyirsən Cüperi gətirirlər məhliyə, mən orada özüm o varına haqqı səb eləyəcəm. Başa düşdün, Cüper, ancaq Cüper gəlsin. Aqsaqqal, qoymaz ev pulumuzu qazanan, hardan tapdı bu. Alo, salam sənə. Sənəm, 50 dənə üzdük, 100 dənə də astar. Hə, vurun maçına aparın aqsaqqalın evinə, mən də gəlirəm. Bir dənə. Sponsor Cüper Cips məhsulları. Şəmi, ay Şəmi, salam. Sən nə var, nə yox? Ay Şəmi, çox sağ ol. Yaxşı olasan. Şəmi, qardaşın, aqsaqqal nə qulluq eləsin sənə? Can sağlıq, aqsaqqal, qulluq sahib olasan. Çox sağ ol. Çox sağ ol, çox sağ ol. Mən nə qulluq eləyim sənə? Hə, bax, bu sözü gəzdirdim. Şəmi, xayiş edirəm, mənə bu çoxlat ayımdan al. Bunun çiyələlisindən, bananlısından, obisindən, fındıqlı, bundan. Bax, bundan da al. Xayiş edirəm, bundan da al. Obislər də var, bundan da al. Buna da söz gəlişi qulluq demək olmur. Ala, ala, aqsaqqal, ala. Çox sağ ol, çox sağ ol, çox sağ ol, ay Şəmi, sən çox sağ ol. Ofisdəki işçilərimi alırdım ki, çayla içsinlər. Bu çox yaxşı şeydir, bax, çayla içməyə, acizin elədin yolda atışdırmağı eləmə. Başa düşdün, çox yaxşı, çox sağ ol. Sən çox yaxşı insansan. Başqa nə qulluq eləyim? Nə qulluq, xahiş edirəm böyüklərindən də. Adama ki, söz gəlişi deyirəm. Dedin də, dedin axı qulluq dedin də böyüklərindən də götürüm. Hə, alar içinə. İçinə də götürüm. Alar bir də götürüm. Bir də, bir də. Bir də. Qulluq da eləmək istəmirəm. Sağ ol, sağ ol. Bunlardan yox. Çox sağ ol. Çox yaxşı insansan. Get. Nə tər adam nə, nə tər adam nə. Çokotimi, çokolati, wafersdik, vız, oranye. Choco Time, şokoladlı gofretler. Kısa zamanda maksimum haz. Əşi, 6 bakal şampan içən adam qarqız paltarı giyinər də. Əsas odur ki, mən indi daha içmirəm, piyan da olmuram. Cavanlıqda hamının səhvi olur da. Şaxta bax, başda qurban ol. Molləmi, qurban ol. Sən bu başına gələn maraqlı hadisələri danışdın. Mən də istəyirəm bir anekdot danışım da, maraqlı anekdot danışım. Bir cəmaat desin gülsün də, bir yas olmalıdır axı bu. Yaxşı, yaxşı. Sən də anekdot danış, sonra bu hırraxananı yığışdıraq yastan. Ayıbdır. Hə, yaxşı, yaxşı. Deməli, qulaq as, molla dayı, qulaq as, qurban ol. Deməli bu yeni il günü, yeni il günü. Kişi yuxudan durur, görür ki, cibdə pul yox, kasıbçılıq. Axşam da arvad deyib ki, bir qonaqlıq tutas malikdə, başa düşür. Çıxır yolda fikirləşə, gedir, deyir, nağarım. Deyir, bu gün Şaxtabba yaxşı işləyir də. Bir dənə Şaxtabba paltar alın, gedim Şaxtabba işləyir, başa düşür. Şaxtabba paltar alır, buna zakaz gəlir, gedir Şaxtabba kimi, hı-hı-hı eləyəndə, bunu tuturlar, salırlar içəri. Sən demə, mafiyalar tutub da, bunu başa düşür, mafiyalar tutub. Şaxtabbanı salırlar içəri, soyundururlar, soyundururlar. Bunu bıçaqla böyrəyin belə şey eləyirlər, çıxardırlar ki, apar bunu satmağa. Sonra da orada biri olur, biri olur da. Zəhləs gedir Şaxtabbadan, qayıdır deyir, Şaxtababa nə var yenə, söz dedim keçən il sənə, a kişi sən nə sırtıq adamsan.
Basir bunun mədəsin aşağıdan yuxarı başlayır çırpana. Bunu öldürür, bunu öldürür. Bollamı, bunu tiket gelir, paketə yığır. Döndərir evə ki, happy new year. Cəmaat yaş içindədir. Bu, arası gülməlidir, ağlamalı şey danışırsan burada. Gülməlidir, təsəvvür yeni günü sənə paket gəl, içində baş var. Bir dəqiqə yan, ne? Bir dəqiqə yan. Neyiz? Hangisin? Hey, Şaxta baba ölmüyor, ben Şaxta baba dirilir. Ölmüyor? Ölmüyor. Tamam, hadi gelirsen. Durun, ay cemaat, durun. Oradan benim şerçimi getir. Durun, Şaxta baba ölüm eləmiyim, durun. Bu ne de, bu ne de, bu ne yaz de. Nötr, hemen şerçimi getir oradan. Ölmüyor. Çıxın hamını, çıxın. Sen Allah rahmet eylesin, sakın gəmin olsun. Hey, yer çıx, gel. Hey, diyanın görme kişi. Hey, diyan kadar görme. Ay kendi. Hey, ay cemaat, hey, Şaxta baba ölmüyor. Davin evliyası olup özünden gedib yazık kişi. Hey, hey. Merry Christmas! Adam alarım! I am here! Sen! Hemşe yakıştı! Gördün mü? Hemşe. Gördün? Sağ ol, çok sağ olun, çok sağ olun. Olur da arada. Bu ne demeydi? Ayşemi bu kimdi? Bu kimdi? Bes ben kimim? Ben demedin Şaxta baba sen. Bu ardan sen ölmüştün. Bu ölmüştü akı. Bayağı var ben geldim buradan yaşlıydı bu ölmüştü. Ölmüştün sen ölmüştün. Ölmüştün. İhtiyaç yoktu. İhtiyaç yoktu. Çık git aksakal. İhtiyaç yoktu. Başa düşmedim. Ben prakata bık getirmişim. Sakkal getirmişim. Paltar getirmişim. Ampulun kim verdi? İhtiyaç yoktu da yoktu. Dede yoktu. Sen kimsen? Ay şiddet. Sen kimsen? Özür dilerim. Dede oldu dirildin. Bir sene yaşamı ben buraya amele koymayacağım. Hoşlamır bir kaladı o gün birin.